kanal izləyiciləri, gəlin yəni, sizlərlə bu gün belə bir funksiya sualına baxaq. Deməli, verilən funksiyada funksiyanın tərsi və mürəkkəb funksiyanın tapılması bölməsinə aiddir. f(x) funksiyasını verib bizə x + 4 funksiyasıdır, g(4x - 1) funksiyasını verib 2x - 3 funksiyasıdır və bizdən soruşur ki, f-in tərsi ilə g-nin birləşməsi və bu funksiyaların ümumi nöqtədə tərsin tapaq. Amma gəlin bunu tapmadan öncə biz bunun qaydasını öyrənək ondan sonra. Deməli, əgər biz verilən mürəkkəb funksiyanın f(x) mürəkkəb funksiyasının birlikdə tərsin tapırıqsa, bunu sadə şəkildə necə yaza bilərim? Təbii ki, bu funksiyaların hər ikisinin tərsi tapılacaq. Lakin yerlərini dəyişmə şərti ilə, yəni belə olacaq, j-nin tərsi birləşir f-nin tərsi x ilə. Baxın, bu oldu ə mürəkkəb funksiyanın tərsinin tapılma qaydası. İndi gəlin bizim misala aid olan düsturu da öyrənək. Bizim misalda isə içəridə f funksiyası onsuz tərş şəklində verilib. Əgər bizə verilmişsə ki, f-in tərsi birləşir j ilə və bunların ümumilikdə tərsi verilibsə, bəli, bu -1-i sanki içəriyə paylayıram. Baxın, -1, o deməkdir ki, f üstü -1-in tərsi və j-nin tərsi. Amma biz öyrəndik ki, bunların yeri dəyişməlidir. Yəni j-nin tərsi olur, yazıldı burada. f-in tərsinin bir dəfə zənn tərsinin tapsaq funksiyanın özünə qayıdır. Ona görə bu bərabərdir elə buna. Deməli indi biz bu qaydanı tətbiq etməklə verilən sualı rahatlıqla həll edə bilərik. Gəlin baxaq. Deməli f-in tərsinin J-nin birləşməsi ilə tərsi deməli nəyə bərabərdir? J-nin tərsi birləşir e 2 ilə. Yəni biraz daha sadə şəkildə yazsam, J-nin tərsi F2 deməkdir. Mən bunu axtarım, bunun cavabını tapmalıyam. Gəlin baxaq. Birinci bizə nə lazımdır? F2. Artıq bundan sonrası sadədir. F2 lazımdırsa yuxarıda yerinə yazaq. F2 = 2 + 4. F2-imiz 6 eləyəcək. Deməli biz indi nəyi axtarırıq? J-nin tərsinə altını axtarırıq. J-nin tərsinə 6 bəs nəyə bərabərdir? Təbii ki, burada da J funksiyasından istifadə eləyəcəm. Lakin mənə Jx funksiyasını vermədiyi üçün mən necə ifadə eləyəcəm? J-nin tərsinə 6 lazımdırsa, siz altını 2x - 3-də yerinə yazacaqsınız. 2x - 3-ü bərabər eləyini 6-ya x-imiz bərabərdir 9-a və x-imiz bərabər olacaq 4.5-ə. Deməli, x-in yerinə 4.5 yazanda nəyə bərabər olursa, j-nin tərsinə 6 həmin ədədə bərabərdir. Baxın, indi o x-in 4.5 qiymətini içəridə yerinə yazmaqla artıq cavabım hazır olacaq. Hansı ki, burada 4x-1 idi. Baxın, bu 4x-1-in yerində biz 4.5 yazırıq. Yəni 4 vurulsun 4.5 - 1. Bir də təkrar eləyirəm. Əgər j-nin tərsinə altına axtarırıqsa, artıq bu funksiyanın cavabını 6-ya bərabərləşdirirəm ki, yığım altını hansı qiymətdə alır. Burdan x çıxdı ki 4.5 və 4.5-i aparıb içəridə verilən bu bərabərləyin yerində yazsaq, o zaman eləyir nə? 18 - 1. Bu da eləyəcək testin cavabı. 17. Bizə dediyiniz üçün təşəkkürlər.